Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı sanitar-epidemioloji vəziyyət ölkə əhalisi arasında virusa yoluxanların ümumi sayı və xəstələrin sağalma dinamikası nəzərə alınaraq xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin daha bir qisminin bu gündən yumşaldılmasına qərar verilib. Pravdazın xəbərinə görə bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Bəzi məhdudiyyətlər isə iyun 15-nə dək qüvvədədir. Dəfin mərasimləri istisna olmaqla dini ritual xidmətləri, eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin təşkili və keçirilməsinin qadağan olması, toy məclislərinin təşkilinin qadağan olması, bütün kütləvi tədbirlərin dayandırılması, tədbirlərin təşkili üzrə xidmətlərin, o cümlədən bu sahədə müştərinin evində və ya digər məkanlarda ad günləri, toy, nişan və bu kimi mərasimlərin təşkilinin qadağan olunması. Mənbə pravda.az saytından.